Mən şəhid yaralı daşıdım. Daşımışam. Bir ay, 44 gün müharibədə mən 2 ay olmuşam. Bu şəhidləri görməyən adamlar, bu qazilərimizi görməyən adamlar onların qədrini bilə bilməz. Kimsə onları görübsə, onu o qədrin bilər. Vətən müharibəsində arxa cəbhənin könüllü qəhrəmanlarından biri də Zamir Əliyevdir. O müharibə zamanı vətəndaşlıq borcunu yerinə yetirmək üçün əlindən gələni əsirgəməyənlərdəndir. Mən sifdə getdim, başlayan kimi gəldim xəstəxanaya. İki dənə polis serjant idi qapının ağzında. Mən onlara dedim ki, bəlkə mənim köməyim deyə, mənim maşınım hər bir şeyə yarayır, Vito'dur. Yəni bu həm skoraya, hər bir şeyə yarayır. Ma dedilər ki, yox, lazım dedi. Sonra mən gəldim, biraz otdum, ağladım ki, yaralıları görəndə mənim elə bildiyim öz balalarım idi. Ondan sonra getdim bir zabitə dedim ki, bəs belə-belə də, mənim bir köməkliyim. Dedi, qoy, mən dəqiqə deyib gəlirəm. Gəldi ki, hə, gəl yenə. Mən getdim maşınımın sidenliklərini söhdüm elə, söhdüm, qayıtdım, gəldim hərbi xəstəxanaya. Orada yaralılar verirdi, lazım olan yerlərə aparırdım. 2 gündən sonra, sağ olsun dövlətimiz o qədər təcili yardım maşınları gətirdi ki, gördüm, ehtiyac olmadı. Ondan sonra mən gəldim burada STG deyilən hərbi qospital. Ora gəldim. Mən orada ondan sonra başladım, orada da yaralı apardım. Ən çox daşıdığım şəhidlərimiz olubdu. Ona görə özümdən narahatçılıq həmişə hiss edirəm ki, hamısı cavan idi. Hayır, kəş elə məni kimi yaşdılar, 10-15-inin yerinə ölərdi, onlara heç nə olmayasıydı. Hamısının arzusu var idi. Amma bir tərəfdən də yenə də sevinirəm ki, ermənilərin üzərində qələbə çaldıq ki, neçə yüz illər boyunda bu ermənilərin belə ağzı ovulmamışdı. Şükür, onların ağzı elə ovuldu ki, elə dərs oldu ki, cənab Ali Başkomandamızın belə nətər deyərlər, səyi nəticəsində onlar dərs oldu. Bir də inanmıram ki, erməni xalqı Azərbaycana üstünə qalxam.